Füzuli rayonunda minik avtomobillərinin toqquşması ilə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Hadisə ötən gün Füzuli rayonunun Qaydış qəsəbəsini birləşdirən avtomobil yolunun 4 saylı Qaydış qəsəbəsi ərazisində qeydə alınıb. Şükürov Nicat, Qafaroğlunun idarə etdiyi 19BK960 dövlət nömrə nişanlı Toyota Corolla markalı avtomobil və Bəylərov Elgün Sərkəroğlunun sükan arxasında olduğu 19BK282 dövlət nömrə nişanlı VAZ-2106 markalı minik maşını toqquşub. Hadisə nəticəsində VAZ markalı avtomobilin sürücüsü hadisə yerində ölüb. Xəsarət alan 2 nəfər Toyota Corolla markalı avtomobilin sürücüsü və sərnişin İsmailov Səlim Mərdanoğlu Füzuli rayon mərkəzi xəstəxanasına yerləşdirilib.